Salam əziz müəllimlər və əziz abituriyentlər, hər birinizi xoş gördük. Bildiyiniz kimi bugün Güvən Nəşriyyatı tərəfindən növbəti sınaq imtahanı keçirilmişdir abituriyentlər üçün. Və biz bugün həmin suallarla tanış olacağıq və mən sizlərə həmin sualların izahlarını təqdim edəcəm. Biz ilk öncə 31 nömrəli test tapşırığını nəzərə yetirəcəyik. Deməli, sualda qeyd olunur ki, uyğunluğu müəyyən edin. Birinci bənddə su erozyon və akkumulyativ relyef formaları, ikinci bənddə arid denudasiyon relyef formaları, üçüncü bənddə isə vulkanik relyef formaları təqdim olunmuşdur. Deməli, verilmiş digər bəndləri nəzərə yetirsək, A bəndində denudasiyaya uğramış lakkolitlər, B bəndində gətirmə konusları, C bəndində isə gilli karslar qeyd olunmuşdur. Deməli, verilmiş relyef formlarına uyğun gələcəkdir. Su erozyon və akkumulyativ relyef formları dedikdə, təbii ki, bura gətirmə konuslarını qeyd edəcəyik. Arid denudasiyon relyef formlarını biz gilli karsları qeyd edəcəyik. Və vulkanik relyef formlarını isə təbii ki, denudasiyaya uğramış lakkolitlər uyğun gələcəkdir. Deməli, 1-ə uyğun gəlir B, 2-yə uyğun gəlir C, 3-ə uyğun gəlir A. Deməli, doğru cavabımız olacaqdır E variantı. Növbəti suala nəzər yetirək. 32 nömrəli test tapşırığında qeyd olunur ki, Şimali Amerika materiki haqqında doğru fikirləri müəyyən edin. Uzqar nöqtələri 2 yarım kürədə yerləşir. Bəli, biz ümumiyyətcə bilirik ki, Şimali Amerika materiki şimal və qərb yarım kürəsində yerləşir. Materik olaraq 2 yarım kürədə yerləşirsə, təbii ki, onun uzqar nöqtələri də 2 yarım kürədə yerləşir deyə bilərik. Deməli, birinci bənd doğrudur. Ən uzun və bol sulu çayı Şimal Buzlu Okean hövzəsinə aiddir. Bu fikir təbii ki, yanlışdır. Şimal Amerika materikinin ən uzun və bol sulu çayı Mississippi çayı hesab olunur və o da Şimal Buzlu Okean hövzəsinə aid deyil, Atlantik Okean hövzəsinə aiddir. Ona görə ikinci bənd yanlışdır. Qərb hissəsində fəal vulkanizm müşahidə olunur. Bu fikir tamamilə doğru bir fikirdir. Ona görə ki, Şimal Amerika materikinin qərb hissəsində Kordilyer dağlarını görürük. Və Kordilyer dağları belə qeyd edək ki, subduksiya zonasıdır. Hansı ki, tavaların toqquşma zonasıdır. Ona görə də məhz o ərazilərdə fəal vulkanizm proseslərini görə bilərik. Deməli, 3 doğrudur. İqliminin formalaşmasına sakit okean təsiri Atlantik okean təsirindən daha çoxdur. Fikri yanlışdır. Çünki sakit okean təsiri daha azdır. Sakit okean üzərindən gələn hava axınının qarşısını Kordilyer dağları kəsir. Amma Atlantik okeanı üzərindən gələn hava axınının qarşısı belə qeyd edək ki, kəsilmir. Ona görə ki, böyük bir məsafədə düzənliklər yerləşir. Ona görə Atlantik okeanı daha çox təsirə malikdir. O baxımdan 4 biz qeyd edirik ki, yanlışdır. 5-ci bənddə materikin cənub hissəsində qədim Qondvanaya aid quru parçası mövcuddur deyir. Bu fikir tamamilə yanlışdır. Biz bilirik ki, Şimali Amerika materiki bütövlükdə Lavrasiya qurusuna aiddir. Biz Avrasiya materikinin cənubunda Qondvanaya aid olan quru parçalarını görə bilərik. Məsələn, Hindistanı, Ərəbistanı misal göstərə bilərik. Amma Şimali Amerikada belə bir hal mövcud deyil. Ona görə 5-ci bənd yanlışdır. Subtropik qurşaqda Atlantik okeanı sahilləri boyunca muson iqlimi formalaşmışdır. Bu fikir tamamilə doğru bir fikirdir. Bildiyiniz kimi Florida yarımadasının şimalı, Atlantik sahili və Meksika yanı düzənliklərdə biz subtropik iqlim qurşağının muson iqlim tipinə rast gələ bilirik. Ona görə deyici ki, 6-cı fikir doğru bir fikirdir. Bizdən doğru fikirləri soruşduğuna görə, deməli doğru fikirlər 1, 3 və 6 olacaqdır. Yəni C variantı sualımızın doğru cavabıdır. Növbəti suala keçidək. 33 nömrəli test tapşırığında qeyd olunur ki, xəritə sxemi əsasən hansı göllərin yerinin səhv göstərildiyini müəyyən edin. Biz burada Yuxarı gölünü, Michigan, Huron, Erie və Ontario göllərini görürük və bu göllər bildiyiniz kimi Şimali Amerika materikində yerləşir. Böyük göllər olaraq adlanır. Tektonik buzlaq mənşəli göllərdir. Əlavə məlumat olaraq qeyd edim ki, bunlardan Yuxarı, Huron, Erie, Ontario gölləri Kanada və ABŞ-ın sərhəddində, Michigan gölü isə ABŞ ərazisində yerləşir. Yalnız ABŞ ərazisində yerləşir. Bu baxımdan biz deyəcəyik ki, belə qeyd edək ki, burada Michigan və Huron göllərinin yeri yanlış göstərilmişdir. Burada Michigan yox, burada Huron qeyd olunmalı idi. Burada Huron yox, Michigan olaraq qeyd olunmalı idi. Ona görə yerləri səhv göstərilənlər təbii ki, olacaq. Huron
Michigan göllerde. Orada boza S varyantı. 34 numaralı test tavşanı nazara getirerek eğer çay ve golların ümumi uzunluğu 1575 kilometre, su toplayıcı hövzesinin sahası 225 kilometre olarsa bu arazi hakkında hangi fikri söylemek olmaz deyir. Demeli ilk önce biz bilmeliyiz ki burada eğer çay ve 10 golların ümumi uzunluğu verilipse, en azından hövzesinin sahası verilipse, biz bundan istifade ederek çayın sıklığını tapabiliriz. Çayın sıklığını tapmak için bilirsiniz ki çayın bütün gollarının uzunlukları cemini onun hövzesinin sahasına bölmeliyiz. Ona göre çayın bütün gollarının uzunlukları cemi 1575 kilometre. Böylece çayın hövzesinin sahası olan 225 kvadrat kilometre. Ve biz buradan tabii ki alacağız ne kadar demeli 7 cevabını alacağız. 7 kilometre bölünsün kvadrat kilometre. Tabii ki bu onu gösterir ki bu arazide çay şebekesinin sıklığı yüksektir. Çay şebekesinin sıklığı yüksektirse demeli bu arazide rutubetlenme miqdarı birden büyüktür. Rütbetlenme mesela birden böyleyse tabii ki burada kimyevi aşınma intensif gelecektir. Çay şebekesinin tabii ki sıklığı büyüktür dedik. Nispi rütbetli tabii ki rütbetli eğer birden böyleyse nispi rütbetli de yüksektir. Relief emele getirmede tabii ki çayların rolu büyüktür. Ona göre ki çay şebekesi sıktır bu arazide. Ama rütbetli emsalının kıymeti 0,1 0,3 aralığında da fikri yanlış fikirdir. Çünkü bilirsiniz ki 0,1 0,3 rütbetlenme emsalı sahra arazileri için seçilebilir. Ve burada çay şebekesi bu kadar büyük bir sıklığa maliktirse tabii ki bu arazi sahra arazisi olabilmez. Ona göre S varyantı yanlış fikirdir. Bu demeli uygunluğa düzgün gelmiyor. Ona göre dedik ki S varyantı sualın doğru cevabıdır. 35 numaralı sualı nezere getirerek 35 numaralı sualda qeyd olunur ki Skandinavya Yarımadası'na ait olmayan fikri müeyyen edin. Skandinavya Yarımadası bilirsiniz ki Avrupa kıtasının en büyük yarımadasıdır. Norveç, İsveç ve kısmen Finlandiya bu yarımadada yerleşir. Demeli variantlar bize ait olmayan soruşur. Kadim platforma yerleşir ve Kadim dağlara maittir. Doğrudur. Kadim platforma yerleşir ve burada Skandinavya Kadim dağları mevcuttur. Birisi ki Skandinavya Kadim dağlarının en ünlü zirvesi Galkapiggen zirvesidir. 2469 metre hündürlüğü olan bu zirve Norveç arazisinde yerleşir. A variantı doğru fikirdir. Sahilleri hem kenar denizlerin hem de dahil denizlerin suları ile yoğulur. Böyle biz diyeceğiz ki sahillerinde Norveç ve Şimal Denizi gibi kenar denizlere, aynı zamanda Baltik Denizi gibi dahil denizi görebilirik. O bakımdan B varyantı doğrudur. Mülayim iklim kuşağının yalnız mülayim deniz iklim tipi yayılmıştır. Qeyd olunur. Bu fikir tamamıyla yanlış bir fikirdir. Ona göre ki eğer biz Skandinaviyanın iklim haritasına nazar getirsek görebiliriz ki mülayim deniz iklim tipiyle yanaşı mülayim kontinental iklim tipi de mevcuttur. Ona göre S varyantı deyici ki yanlış bir fikirdir. Fiyort tipi sahillere maliktir. Böyle özellikle en büyük fiyort Sogne fiyordudur ve Norveç arazisinde yerleşir. Cenabında gece ve gündüzün adi nöbeleşmesi bozulmasa da şimal hissesinde gün ve gece gündüzleri müşahede olunur. Böyle biz bilirik ki Skandinavya Yarımadası'nın demeli şimal hissesinden Güt dairesi geçir. Hansı ki Güt gece gündüzleri Güt daireleriyle Gütler arasında olan arazilerde müşahede olunur. Ve Skandinavya Yarımadası'nın cenab hissesi Mülayim Şıklama Kuşağı'nda yerleştiğine göre hem arazilerde biz gece gündüzün nöbeleşmesinin bozulmasını görmeyeceğiz. Ama şimal hisselerinde gece gündüzün nöbeleşmesi bozulur. O bakımdan Y varyantı doğrudur. Yanlış olan varyant ise gelirdi ki S varyantı hesap olunur. Nöbeti sualı nezere getirerek demeli 36. sualda qeyd olunur ki, cədvələ əsasən doğru olmayan sıraları müəyyən edin. Çaylar verilib və mənsəbləri verilib. Təbii ki, çayların mənsəbi müxtəlif ola bilər. Dənizə, körfəzə, birbaşa okeana tökülə bilər. Çay hansı bir çaya tökülə bilər, gölə tökülə bilər və s. Deməli, burada biz Colorado, Xuanxə, Hind, Orinoco, Makkenzi və Mekong çaylarını görürük. Colorado çayı Şimal Amerika'ya məxsusdur və biz bilirik ki, Sakit Okean hövzəsinə aiddir. Kaliforniya körfəzinə tökülür. Deməli, bu doğru verilmiştir.
Huanghe bilirsiniz ki Avrasya materikinde Asya kıtasında yerleşir. Menbe mensebi yalnız Çin'dedir ve Sarı Deniz'e tökülür. Demeli mensebi denizdir. Bu da doğrudur. Hint çayı biz gideceğiz ki bu da Avrasya materikinde Asya kıtasında yerleşir. Mensebi Pakistan'dadır ve Arabistan Denizi'ne tökülür. Demek Boğaz'a tökülmür. O bakımdan 3 yanlıştır. Bizden de yanlış olan soruşur. Orinoco çayı Cənubi Amerika'ya mahsustur. Cənubi Amerika materikinin şimal hissəsindən axan bir çaydır. Mənsəbi Venezuela arasında yerleşen bu çay birbaşa Atlantik Okean tökülür. Ona göre birbaşa okean töküldüğüne göre demek bu da doğrudur. Bunu da seçmirik. Mackenzie çayı Şimal Amerika materikinde Şimal Buzlu Okean tökülen en uzun çaydır. Böyük Köle Gölü'nden başlayan bu çay Beaufort Denizi'ne tökülür. Demeli Körfez'e tökülmür. 5 yanlıştır. Mekong çayı biz deyicek ki Cənub Şərqi Asiya regionunda yerleşir. Mənsəbi Vietnam'da yerleşir. Cənubi Çin dənizinə tökülür. Yəni birbaşa okeana tökülmür. Deməli 6 da yanlışdır. 3, 5 və 6 deyicek ki yanlış qeyd olmuşdur. Ona göre doğru cevabımız olacaqdır. Y variantı. 37 nömrəli test tapşırığında deyir. Yer kürəsi öz oxu ətrafında 1 saat ərzində neçə dərəcə dönsəydi, 30 dərəcə şərq uzunluğu birinci sarx uşağının şərq sərhəddini təşkil edərdi. Deməli bunu daha geniş şəkildə yazmaq üçün. Aha. Deməli biz bilməliyik ki ilk öncə normalda birinci sarx uşağının şərq sərhəddi araşır. Bunu tapmaq üçün biz ilk öncə nə edirik? Biz ilk öncə birinci sarx uşağının orta meridianı bilməliyik. Birinci sarx uşağının orta meridianı bildiyiniz kimi 15 dərəcə şərq uzunluğuna düşür. Orta meridian təyin etdikdən sonra biz onun sərhədlərini təyin edə bilərik. Sərhəddini təyin etmək üçün orta meridian üzərinə bir dəfə 7,5 gələcəyik, bir dəfə də 7,5 çıxacağıq. Demək, şərq sərhəddini təyin etmək istəyiriksə, 15 dərəcə şərq uzunluğunun üzərinə gələcəyik 7,5. Bu edəcək 22,5 dərəcəlik şərq uzunluğu. Deməli, normalda yer 1 saatdə 15 dərəcə fırlanan zaman birinci sarx uşağının deməli, şərq sərhəddi 22,5 dərəcəlik şərq uzunluğuna düşür. Deməli, normalda yer 1 saatdə 15 dərəcə fırlanır. Və bu zaman birinci sarx uşağının şərq sərhəddi hara düşür? 22,5 dərəcəlik şərq uzunluğuna düşür. Bəs 30 dərəcəlik şərq uzunluğuna düşməsi üçün yer 1 saatdə neçə dərəcə fırlanmalıdır? X. Buradan təbii ki, X bərabərdir. 30-u vuracağıq 15-ə və böləcəyik 22,5-ə. Və buradan alacağıq 20 dərəcə. Deməli, yer 1 saatdə 15 dərəcə yox. 20, 1 saatdə 20 dərəcə fırlansa, birinci sarx uşağının şərq sərhəddi 30 dərəcəlik şərq uzunluğuna düşər. Deməli, doğru cavabımız olacaqdır. Elə A variantı. Növbəti suala keçirdik. 38 nömrəli test tapşırığında qeyd olunur. Uyğunluğu müəyyən edin. Burada meridian veya paraleller qeyd olmuştur ve onların kestiği relief vahidleri, deniz veya körfezler qeyd olunmaktadır. Demek ki Greenwich meridianı ekvator ve şimal tropik paraleli verilmiştir. Biz burada uygunlaştırmak için demek ki nezer getirerek. Arkadaşlar, Greenwich meridianı Axıkar yaylasını kese bilmez. Atlas dağlarını biz qeyd edəcəyik ki, kəsə bilər. Şərqi Afrika yaylasını kəsə bilməz və eyni zamanda deyəcəyik ki, Pirney dağlarını kəsə bilər. Yəni, ya Atlas dağlarını kəsə bilər, ya da Pirney dağlarını biz qeyd edəcəyik ki, kəsə bilər. Daha sonra Girmiz meydan Şimal dənizini kəsə bilər, Gvineya körfəzini kəsə bilər, Meksika körfəzini və Ərəbistan dənizini kəsə bilməz. Ona görə də 1-ə S və D uyğun gəlməyəcəkdir. 1-ə S qeyd olunduğuna görə deməli, Y variantı uyğun gəlmir. Eyni zamanda burada Greenwich meridiana Axıkar yaylası verilib. Axıkar yaylasını Greenwich kəsə bilməz. Ona görə 1-ə 1 də uyğun gəlməyəcəyinə görə C variantı deyəcək ki, bizim doğru cavabımız ola bilməz. Deməli, hələ ki A, B və D variantları uyğun gəlir. Burada demək uyğun gəlir. Sonra gəldik 2-yə. Ekvator təbii ki Axıkar yaylasını kəsə bilməz. Bu məlumdur. Ona görə də 2-yə burada 1 verilib. Ona görə D variantı getmir. Çünki Axıkar yaylası harada yerləşir? Böyük səhrada yerləşir. Böyük səhrada ekvatorun şimalında qalır. Ona görə uyğun gəlmir. A və B variantları hələ ki uyğun gəlir. Ekvator təbii ki Şərqi Afrika yaylasını kəsə bilər.
Ekvator Arabistan Denizi'ni kesebilmez. Çünkü Arabistan Denizi Hindistan Yarımadası'nın Beregedi'deki garbinde Arabistan Yarımadası'nın şerginde yerleşir. Ve onlar Ekvator'un şimalında yerleşirler. Ona göre burada ikiye devrilip bu ona göre avarent olabilmez. Demel avarente gittik. Aldım yalnız bir varyantı. Demel de Girivis Meydanı Pine Dağları'nı kesebilir. Aha. En azından Şumal Denizi'ni kesebilir. Bu da doğrudur. Daha sonra Ekvator biz geri diyeceğiz ki Şerqi Afrika yaylasını kesir. Aynı zamanda Gvineya Körfezi'ni kesir. Demek bu da doğrudur. Şimal Tropik Hattı Əhəkər yaylasını kesir. Doğru. Arabistan Denizi kesir. Bu da doğru. Demek doğru cevabımız olacaktır. B variantı. Növbəti suala nəzər yetirək. 39 nömrəli test tapşırığında qeyd olunur ki, 23 sentyabr tarixində günorta vaxtı A nöqtəsində Şaquli basdırmış dirəyin kölgəsinin uzunluğu 0 metrdir. Həmin anda Cape Town şəhərində yerli vaxtla saat 06:00 olarsa A nöqtəsinin Cape Town şəhərindən hansı istiqamətdə yerləşdiyini tapın. Deməli yoldaşlar, bunu buradan qeyd edəcəm. 23 sentyabr tarixində bilirsiniz ki, Günəş ekvator xətti üzərində zenitdə olur və bilirsiniz ki, Günəş harda zenitdədirsə, orada kölgənin uzunluğu sıfıra bərabərdir. Saat 12:00-da. İndi 23 sentyabr tarixində günorta vaxtı, yəni saat 12:00-da A nöqtəsində Şaquli basdırmış dirəyin kölgəsinin uzunluğu 0 metrdirsə, deməli bu A nöqtəsi harda yerləşir? Bu A nöqtəsi məhz elə ekvator üzərində yerləşir və saat burada neçədir? 12:00-dur. Həmin anda Cape Town şəhərində yəni 34 dərəcə cənub enliyi, 18 dərəcə şərq uzunluğunda yerləşən bu şəhərdə yerli vaxtda saat 06:00-dur. A məntəqəsi saat 12:00, Cape Town şəhərində 06:00. Deməli, Cape Town şəhəri A nöqtəsindən qərbdə yerləşir. Niyə qərbdə yerləşir? Çünki zaman baxımından geridir. Aralarında bunların 6 saat zaman fərqi var. Və biz bilirik ki, yer 1 saatda 15 dərəcə fırlanır. Aralarında 6 saat zaman fərqi varsa, deməli bunlar arasında 90 dərəcə fərqi var. Və A məntəqəsi dedik ki, Cape Town şəhərindən şərqdə yerləşir, zaman baxımından irəli olduğuna görə. Nə qədər irəlidir? 90 dərəcə irəlidir. Deməli yoldaşlar, Cape Town şəhəri 18 şərq uzunluğunda yerləşirsə, deməli buradan o nəticəyə gələcəyik ki, A məntəqəsi də 108 dərəcə şərq uzunluğunda yerləşir. O baxımdan biz əgər qruplaşdırsaq, biz bilirik ki, Cape Town şəhəri 34 dərəcə cənub enliyi və eyni zamanda 18 dərəcə şərq uzunluğunda yerləşir. Yəni Cape Town şəhəri bax buradadır. A məntəqəsi isə bax buradadır. Deməli, ekvator üzərində və 108 dərəcə şərq uzunluğunda yerləşir. Və bizdən deyir ki, A nöqtəsinin Cape Town şəhərindən hansı istiqamətdə yerləşir tapın. Deməli, A nöqtəsi Cape Town şəhərinin hansı tərəfində qalır? Təbii ki, şimal şərq hissəsində qalır. Deməli, doğru cavabımız olacaqdır A variantı. 40 nömrəli test tapşırığında qeyd olunur ki, rəqəmlərin müvafiq gələn okean zərənlərini müəyyən edin. Deməli, yoldaşlar, ilk öncə görürük ki, Atlantik okeandır. Bu, Şimal Amerika, Cənubi Amerika, Afrika, Avropa və Antarktidanı görürsünüz. Burada təbii ki, görəcəyiniz birinci olacaq. Birinci zəryan Golfstream zəryandır. Golfstream zəryanı bilirsiniz ki, ən isti, ən uzun isti zəryandır. İkinci görəcəyimiz, deməli, Afrikanın şimal qərbində Böyük Səhranın qərbini formalaşdıran soyuq Kanar cəryanıdır. Üçüncü görəcəyimiz Braziliya cəryanıdır. Cənubi Amerikanın şərq sahili boyunca hərəkət edir. Braziliya cəryanı. Və dördüncü, təbii ki, gördüyünüz kimi Antarktika sahilləri boyunca, belə deyək də, Sargıd Okean, Atlantik Okean, Hind Okean istiqamətində hərəkət edən dünyanın ən uzun soyuq cərəyanı olan qərb küləkləri cərəyanı hesab olunur. Bu baxımdan doğru cavabımız olacaqdır. Elə hə burada üzr istəyirəm, mən yerdən yanlış yazdım. Burada mən qeyd elədiyim 5-cidir. Qərb küləkləri cərəyanı 4-cü nəzərindən qaçıb. 4-cü biz qeyd edəcəyik ki, soyuq Bengel cərəyanıdır.
Dördüncü şey yok, beyin gezegenidir. Beşinci ise biz gezegenin kalp köşeler cereyanıdır. Üzülü sayın. Teknik yanlış da oldu. Demek bu bakımdan doğru cevabımız yer olacaktır. Y var ya. Bir Gulfstream, iki Kanar, üç Brezilya, dört Bengi, beş ise kalp köşeleri cereyanı. Nöbet sualınıza getirerek. Aha. Havanın temperatürünün illik gelişatı grafikinin ait olduğu mantık için doğru değil. Değil. Grafikə nəzər yetirəndə görürük ki, bu məntəqədə ən isti temperatur qeydə alınıb dekabr, yanvar, fevral aylarında. Ən soyuq temperatur isə, ən aşağı temperatur isə iyun, iyul, avqust aylarında qeydə alınıb. Biz bilirik ki, əgər bu yarımkürədə ən isti temperatur dekabr, yanvar, fevral ayları nəzərə alınırsa, demək ki, bu cənub yarımkürəsində yerləşir. Yəni, bu grafik cənub yarımkürəsinə aiddir. Çünki dekabr, yanvar, fevral ayları cənub yarımkürəsinin yay ayları olduğuna görə cənubda yerləşən məntəqələrdə ən yüksək temperatur bu aylarda qeyd alınır. İyun, iyul, avqust aylarında isə cənubda yerləşən məntəqələrdə qış olduğuna görə ən aşağı temperatur iyun, iyul, avqust aylarında qeyd alınmaqdadır. Ona görə bu cənub yarımkürəsinə aiddir. Belə A variantı qeyd olunur ki, cənub yarımkürəsində yerləşir. Bəli, A variantı biz deyəcəyik ki, doğrudur. Hindistan yarımadasında yerləşir. Fikir yanlışdır. Niyə görə yanlışdır? Çünki Hindistan yarımadası yerləşir şimal yarımkürəsində. Biz qeyd elədik ki, bu qrafik cənub yarımkürəsinə aiddir. Ona görə də B variantı yanlışdır. Havanın orta illik temperatur 10 dərəcədən yüksəkdir. Bəli, hesablasaq, əgər baxacaq ki, hesablamaq üçün də təbii ki, nə etməliyik? Hər bir ayın temperaturlarını hesablayıb, sonda 12-yə bölsək, təbii ki, görəcəyik ki, temperatur həqiqətən 10 dərəcədən yüksəkdir. İllik temperatur amplitudu 25 dərəcədən aşağıdır. İllik temperatur amplitudunu tapmaq üçün biz bilirik ki, ən yüksək temperaturla ən aşağı temperaturun fərqini tapmalıyıq. Ən yüksək temperatur 25 dərəcə, ən aşağı temperatur 5 dərəcədir. 25-dən 5 çıxanda alacaqsınız 20 dərəcə. Həqiqətən də illik amplitud da 25 dərəcədən aşağıdır. Burada Y variantı düşməyib. Y variantında qeyd olunur ki, mülayim işıqlanma qurşağında yerləşir. Deməli, biz bilməliyik ki, həqiqətən də bu məntəqə mülayim işıqlanma qurşağına aiddir. Yəni, Y variantı doğrudur, amma B variantı tamamilə yanlış variantdır. Ona görə sualımızın doğru cavabı elə B variantı olacaqdır. 42-ci suala nəzər yetirək. Avrasiyanın ucqar qərb, Afrikanın ucqar şərq və Avstraliyanın ucqar şimal nöqtələrinin yerləşdiyi yarımadalar üçün oxşar xüsusiyyətləri müəyyən edin. Avrasiyanın ucqar qərb nöqtəsi Roka burnudur, Portuqaliyada yerləşir və Pirine yarımadasındadır. Pirine Yarımadası. Afrika'nın uzgar şark noktası deyici ki yerleşir Somali'de. Res Kafun burnudur. Bu arada onu da geydim. Avustralya'nın uzgar şimal noktası York burnudur. Yerleşir. Demek bunu buradan bir yazım. Cape York Yarımadası'nda. Demek Avrasya uzgar gayet noktası Roka burnu oldu. Pirine Yarımadası'nda Portugal yarısında yerleşir. Afrika'nın uzgar şark noktası Ras Kafun burnudur. Somali'de ile Somali Yarımadası'nda yerleşir. Avustralya'nın uzgar şimal noktası gelideci ki York burnudur ve Cape York Yarımadası'nda yerleşir. Şimdi okşar fikirler soruşur. Her üç arazi için okşar kusuyat seçmeliyiz. A variantı deyir ki güneş ilde iki defa zenitte olur. Somali Yarımadası'nda ve York burnunda belli. Somali Yarımadası ve Cape York Yarımadası her ikisi tropik işıklanma kuşağında yerleştiğine göre her ikisi üzerinde güneş ilde iki defa zenitte olur. Ama Pirine Yarımadası böyle geydiriyor ki şimal tropik hattında şimalda yerleştiğine göre burada ümumiyetçe güneş zenitte olmaz. Ona göre A variantı olmaz. Kesit iklim kuşaklarında yerleşirler. Cape York Yarımadası subekvatoral iklim kuşağında. Pirine Yarımadası subtropikin Aralık Denizi iklim tipinde. Somali ise subekvatoral iklim kuşağında yerleştiğine göre böyle. Her üçü de kesit iklim kuşağında yerleşir. Soyuq okean cərəyanlarının təsirinə məruz qalırlar. Burada soyuq okean cərəyanı təsirinə məruz qalan bir yəni Somalidir. Somali soyuq cərəyanı. Ona görə C variantı oxşar xüsusiyyət deyil. Yerdə qalanlar isti okean cərəyanlarının təsirinə məruz qalır. Sahillər eyni okean suları ilə yuğulur. Biz deyəcəyik ki, belə qeyd edirik ki, eyni okean sularla yuyulabilmez. Çünkü Pirine Yarımadası'nın sahilleri Atlantik Okeanı'na yuyulduğu halda Somali Yarımadası'nın sahilleri Hind Okeanı ile yuyulur. Cape York Yarımadası ise məlum məsələdir ki Sargıd Okeanı sularıyla yuyulmaktadır.
Bu nokta nazardan biz dedik ki Ege'nin okyanuslarla yoğulmur. Şark yarımkesinde yerleşirler. Demeli biz geyin edeceğiz ki Güney Yarımadası hem de Garp yarımkesinde yerleşir. Ve o bakımdan Somali ve Kepi okyanuslar Şark yarımkesindedir. Ama Pirine Yarımadası düşür demeli Garp yarımkesine. O bakımdan bu varyanta uygun gelmez. Doğru cevabımız olacaktır B varyantı. 43. sualda qeyd olunur ki, xəritə istiqaməti cədvəldəki doğru sıraları müəyyən edin. Deməli, burada vermiş cədvəli nəzər yetirək. Birinci məntəqə deyir ki, birinci, ikinci, dördüncü məntəqələrdə soyuq iqlim tipində yerləşirlər. Birinci məntəqə, bəli, Naxçıvan ərazisidir və burada yay quraq keçən soyuq iqlim tipi səciyyəvidir. İkinci məntəqə, Kiçik Qafqazda yerləşir və burada qışı quraq keçən soyuq iqlim tipi səciyyəvidir. Dördüncü Böyük Kafkas ərazisidir. Yan seçilən olduğu əraziyə uyğun gəlir. Burada da qışı quraq keçən soyuq iqlim tipi səciyyəvidir. Deməli, birinci bənd doğrudur. İkinci bəndə nəzər yetirək. 3, 5, 6-cı məntəqələrdə yerləşdiyi ərazidə kaynaşma yarasının çöküntüləri üstünlüyü təşkil edir. Üçüncü məntəqə Qanıqayır çay çökəkliyidir. Burada kaynaşma yaşlı dördüncü dövr çökmə süxurları yayılmışdır. Beşinci məntəqə Lənkəran ovalığıdır. Burada da kaynozoy yaşlı dördüncü dövrə məxsus çökmə süxurlar üstünlüyü təşkil edir. Altıncı məntəqənin də olduğu yerdə biz qeyd edəcəyik ki, kaynozoy erasına aid olan paleogen və neogen yaşlı süxurlar görülür. Paleogen yaşlı süxurlar səpinti anlı yayılsa da, neogen yaşlı süxurlar isə çoxluq təşkil edir. O baxımdan ikinci bənd doğrudur. Üçüncü bənddə qeyd olunur ki, ikinci, üçüncü, dördüncü məntəqələr tektonik qalxma zonasına yerləşirlər. Deməli, biz qeyd edəcəyik ki, ikinci və dördüncü məntəqə 4 Böyük Qafqaz qalxmasında, 2 isə Kiçik Qafqaz qalxmasında yerləşsə də, üçüncü məntəqə Qanıqayır çay çökəkliyidir və Qanıqayır çay çökəkliyi tektonik qalxma ərazisində yox, kür tektonik enməsində yerləşir. Ona görə 3 yanlışdır. Dördüncü bənddə deyir ki, birinci, beşinci və altıncı bəndlərdə yay quraq keçir. Bir oldu yay quraq keçən soyuq iqlim tipi, bəli, yay quraq keçir. Beş, dedi ki, Lənkəran ovalığıdır. Burada yay quraq keçən mülayim isti iqlim tipi səciyyəvidir və yay quraq keçir. Altıncı, Böyük Qafqazın Cənub Şərq yamacıdır və burada da biz qeyd edəcəyik ki, yay quraq keçən mülayim isti iqlim tipi səciyyəvi olduğuna görə yay quraq keçir. Demək, dörd də doğrudur. Beşinci, dördüncü, beşinci, altıncı məntəqələrdə yağıntılar il boyu bərabər paylanır. Dördüncü, beşinci və altıncı məntəqələrdə yağıntılar bərabər paylanmır. Yağıntı məsələn bu ərazidə bərabər paylana bilər. Böyük Qafqazın cənub yamacında və Qusar Mali düzənliyində məsələn bərabər paylana bilərdi. 5-ci məntəqə yay quraq keçən mülayim isti iqlim tipində, 6-cı məntəqə də yay quraq keçən mülayim isti iqlim tipində yerləşir. 4-cü məntəqə isə qışı quraq keçən soyuq iqlim tipində yerləşdiyinə görə burada yağıntılar il boyu bərabər paylanmır. 5 səhvdir. 6. 1-ci, 2-ci, 3-cü məntəqələrdə friz mənşəli faydalı qazıntılar yayılmışdır. Fikrinə nəzər yetirək. Birinci məntəqədə friz mənşəli faydalı qazıntı görə bilərik. İkinci məntəqədə də biz friz mənşəli faydalı qazıntı görə bilərik. Amma Qanıqayır çayda friz mənşəli faydalı qazıntı görə bilmərik. Ona görə də deyicik ki, burada da 6-cı bənd bu 3-ə görə yanlışdır. Doğru cavab olacaq 1, 2 və 4, yəni A variantı. Növbəti sualı nəzərə yetirək. 44-cü sualı qeyd olunur. Daimi qar xəttindən yuxarıda yerləşən Qar zirvəsində atmosfer təzyiqi 580 mm civə sütunudur. El zirvəsində isə atmosfer təzyiqi 330 mm civə sütunudur və bu zirvə daimi qar xəttindən aşağıda yerləşir. Hər iki dağın şimal yarımkürəsində ətəklərinin dəniz səviyyəsində və normal atmosfer təzyiqində yerləşdiyini nəzərə almaqla verilən məlumatlara sizin düzgün fikir müəyyən edin. Deməli, baxın, hər iki dağımız okean səviyyəsindədir. Və hər iki dağımızın ətəyində 760 mm civə sütunu təzyiq var. Deməli, Qarı görürük və bir də el zirvəsini görürük. Belə qeyd edirik. Qarın zirvəsində təzyiq 580 mm civə sütunudur. Eldə isə 330 mm civə sütunudur. Yoldaşlar, biz bilirik ki, zirvəyə doğru qalxdığımız zaman hər 10 metrdə təzyiq 1 mm azalır. 760'dan 580 çıkmakla biz bunlar demeli K zirvesi hündürlüğünü tapabiliriz. 760'dan çıkacak 580 bu edecek demeli 180 milimetre.
Bilir ki her 10 metrede 1 milimetre azalırsa 180 milimetre azalma için bize 1800 metre hindirlik lazımdır. Demek ki K noktasının yani K zirvesinin hindirliği oldu 1800 metre. Şimdi el mentegesinin hindirliğini tapsa yine 760'tan sadece 330'u bu verecek 430 milimetre. Ve bilir ki yani her 10 metrede 1 milimetre tezlik azalırsa 430 milimetre için ne kadar hindirlik lazımdı? X'den beraber 4300 metre. Demek ki el mentegesinin de hindirliği 4300 metre beraberdir. Yani el K'dan daha hindirdir. Ve biz biliriz ki ekvatordan kutuplara doğru gittiğimiz zaman kar hattının hindirliği değişir. Hansı ki ekvatordan tropik'e doğru kar hattının hindirliği artır. Tropik'ten kutuba doğru ise demek kar hattının hindirliği azalır. Gelin bakalım. Dedi ki her iki zirve aynı coğrafi enlikte yerleşir. Aynı coğrafi enlikte yerleşseydi bunlar ya her ikisi de kar hattının yukarıda olmalı ya da her ikisi kar hattının aşağıda olmalı. Yani bunlar aynı coğrafi enlikte malum meseledeki yerleşebilmezler. Ve hem de bire geleyim de burada nezere getireyim ki K noktasının hindirliği az olmasına bakmayarak bundan kar hattı geçir. Ama el mentegesi bundan hindir olmasına bakmayarak bundan kar hattı geçmiyor. Demek ki bunlar aynı coğrafyada yerleşebilmezler. Bu demekti ki elden eğer kesmişse kar hattı, K'dan kesse demek K daha şimaldadır ki, kütbe daha yakındı ki 1800 metreden kar hattı kesebilip. Ama el demeli 4800 metre hindirliği olmasına bakmayarak kar hattı kesmişse demek bu tropik iklim kuşağında, ekvatora iklim kuşağında yerleşir. Çünkü niye? Azerbaycan'da mesela kar hattı ne kadardan kesir? 3900 metreden kesir. El değil. Yine düşünün. Bunun hindirliği 4300 olmasına bakmayarak yine kesmişse demek bu subtropik iklim kuşağından aşağıda yerleşir. Ya tropikte ya subekvatoryalda ya da ki ekvatoral iklim kuşağında yerleşir. Bu zirve. Ama K bile gelir ki şimala daha yakındır ki bu kadar hindirliği olmasına bakmayarak kar hattı kesip. O bakımdan avarendi yanlıştır. El zirvesinde kütüp gece ve gündüzler müşahede olunur. Hayır. El dedi ki ya ekvatoryalda ya subekvatoryalda ya tropik iklim kuşağında yerleşir. Burada kütüp gece gündüzde müşahede olunabilmez. K zirvesi şimal kütübe daha yakın yerleşir. Böyle. Şimal kütübe daha yakın yerleşir ki bunun 1800 metre hindirliği olmasına bakmayarak kar hattı kesip. Barışlı çünkü şimal doğru gittiyse kar hattının hindirliği azalır. El zirvesi ekvatorda daha uzakta yerleşir değil. Hayır. Aksine ekvatorda daha yakın yerleşir. Ekvatorda uzakta yerleşen K'dır. K zirvesi subtropik iklim kuşağında yerleşir. Hayır. Eğer subtropikte yerleşseydi kar hattı 3900'den kesir subtropikte. Ve bu subtropikte yerleşseydi bunda kar hattı görülebilirdi. Demek bu subtropikte yerleşmiyor. Çünkü yine kaydederim. Subtropik iklim kuşağında kar hattı 3900'den kesir. Bunun 4300 metre hindirliği var. Demek subtropikte yerleşseydi bu kar hattından keser. Kar hattı bunda olardı. Demek yine de kar hattı yoksa demek bu subtropikten zenufta olan subekvatoryal tropik ve ekvatoral iklim kuşaklarından birinde yerleşir. Demek Y varyantı doğru değil. Doğru cevabımız olacaktır S varyantı. Nöbeti sualı nereye getirerek? 45. sual der ki hangi arazide subtropik iklim kuşağının beraber rutubetli iklim tipi formlaşmıştır? İlk önce biz bildik ki subtropik iklim kuşağının beraber rutubetli, beraber yağıntılı tipi cenab materyallerinde gördük. Mesela Avustralya'nın cenub garbinde, Afrika'nın cenub garbinde ve Cenub Amerika'nın cenub garbi sitesinde görülür. Yani nullar bor üzerinde subtropik kontinental iklim tipidir. Efiopya yaylası ümumiyetse şimal yarımkesindedir ve Efiopya yaylasında subekvatoral iklim kuşağı seyircidir. Palinovalı bu da şimal yarımkesindedir ve İtalya arasında yerleşir. Subtropik Aralık Denizi iklim tipi seyircidir. Büyük Çin düzenli bu da şimal yarımkesindedir. Ve qeyd edəcək ki, məhz burada subtropik iqlim qurşağının muson iqlim tipi səciyyəvidir. Amma La Plata balığı Cənub yarımkəsindədir, Cənub Amerikada yerləşir, Cənub Amerikanın Cənub qərbindədir və həqiqətən də subtropik iqlim qurşağının bərabər yağıntılı, bərabər rütubətli tipində yerləşir. Doğru cavab B variantı. Yenə qeyd edirəm, subtropik iqlim qurşağının bərabər rütubətli və ya digər adıyla desəm, bərabər yağıntılı tipini Cənub yarımkəsində axtarmalısınız. Avustralya'nın cənub qərbində, Afrika'nın cənub qərbində və Cənub Amerika'nın cənub qərbində. Barışdık. O baxımdan doğru cavabımız olacaqdır B variantı. 46. sualda uyğunluq verilib.
ve uygunluğu müəyyən etmək bizden tələb olunur. Şərti işarələr verilmişdir. Biz bu şərti işarələri tanımalıyıq. Deməli yoldaşlar, birinci şərti işarə kükürt kolçedanıdır. Kükürt kolçedanı. İkinci gipsdir. Dördüncü isə civədir. Bunları mütləq bilməliyik. O baxımdan biz əgər bunları uyğunlaşdırsaq, biz qeyd edəcəyik ki, deməli, kükürt toğanalda mövcuddur. Toğanalı və çıraqdərə. Ona görə 1-ə uyğun gələcəkdir. B və D. Bildiyiniz kimi gips bizdə Görənbəyran ərazisində Ağlı kənddədir. Ona görə 2-ə uyğun gəlir C. Civə isə Kəlbəcər və Laçında var. Kəlbəcərdə Ağyataq, Şorbulaq və Levçay. Laçında Girgəzli və Narzanlı. O baxımdan biz deyəcəyik ki, A və Y də civədir. Deməli, 1-ə B və D, 2-ə S, 3-ə A və Y olmaqla doğru cavabımız elə olacaqdır. A variantı. 47-ci sual. Nazka və Cənubi Amerika litosfer tavalarının toqquşması səbəb olmuşdur. Nazka okean tipli tavadır. Cənubi Amerikanın materik tipli yer qabığı ilə gəlib toqquşmuşdur. Və bu toqquşma zonasında bir subduksiya deyirik. Və bu subduksiya nəticəsində Ant dağları yarandı. Eyni zamanda bu toqquşma nəticəsində Peru və Çili novları formalaşmışdır. Deməli, Ant dağları yaranmışdır, fikir düzdür. Sarkıd okeanında Çili və Peru novları formalaşmışdır, fikri bu da düzdür. Sarkıd okeanında vulkanik Pasxa və Qövsvari Aleut adaları yaranması bununla əlaqəli deyil. Pasxa adasının yaranması Nazka ilə Sarkıd okeanın ayrılmasıdır. Yəni, Pasxa adası divergent zonada yerləşir və Çiliyə məxsusdur. Aleut adalarının formalaşması Şimali Amerikana, biz qeyd edəcəyik ki, Sarkıd okean tavasının toqquşması nəticəsində yaranmışdır. Yəni, 3 Bu ərazi üçün səciyyəvi deyil, üçüncü bənd. Subduksiya prosesinin baş verməsi bəli aiddir. Bu, biz bilirik ki, okean tipli tava ilə materik tipli tava toqquşan zaman ona subduksiya deyilir. Əgər iki materik tipli tava toqquşursa, o isə kolliziya zonası adlanır. Taxumulka və Orisava vulkanlarının vaxtaşı tükürməsi. Bilməliyik ki, Taxumulka Qvatamela'da yerləşir, Orisava isə yerləşir Meksikada və bunlar Kordilya dağlarında yerləşir, Ant dağlarında yerləşmir. Ona görə bunların vaxtaşı püskürməsi bu tavaların toqquşmasından bağlı deyil. Braziliya yaylasının parçalanaraq denudasiyaya məruz qalması. Braziliya yaylası platform ərazisidir. Ümumiyyətlə toqquşma zonasında yerləşmir. Toqquşma zonasının kənarında yerləşir. Yəni bu toqquşmayla bağlı proseslər Braziliyaya aid deyil. O baxımdan 6 yanlışdır. 1, 2 və 4 dedik bu sual doğru cavabdır. Yəni doğru cavabımız olacaqdır D variantı. 48-ci sual. Ceyran çölü acınohurdan fərqləndirən xüsusiyyətlər soruşulur. Kür və qabırı çaylar arasında qalan ərazi nə hat edir? Bəli. Ceyran çöl kür və qabırı çaylar arasında yerləşir. Doğrudur. Neogen çöküntülər yayılmışdır, amma neogen çöküntülər tək Ceyran çöldə yox, Acınohurda da var. Kür tektonik çökməsində yerləşir, hər ikisi kür tektonik çökməsində yerləşir. Yarımsəra quru çöl iqlimi yayılmışdır, hər ikisində də yayılıb. Ceyran çöl bütöv, Acınohur isə cənubunda biz yarımsəra quru çöl iqlim tipini görürük. Neft ehtiyatlarına malikdir. Aha, bəli. Deyəcək ki, Ceyran çöldə perspektiv neft yataqlarımız var, amma Acınohurda yoxdur. Ona görə doğru cavab olacaq 1 və 5. Yəni, sualımızın doğru cavabı D variantıdır. 49-cu sualı nəzər yetirək. Sahillərin iki okean suları, yuan, müvafiq adalar və yarımadalar. Bu tip sualları daha rahat işləmək üçün çıxdaş eləməyə bacarmalısınız. Deməli, iki okeanın suları, yuan, müvafiq adalar və yarımadalar bizdən soruşulursa, məsələn, mən buradan Kamçatkanı silərəm. Çünki bilirsiniz ki, Kamçatka yarımadası yalnız Sarkıd okean sahilində yerləşir. Ona görə B variantı olmaz. Sumatra yalnız Hind okeanı ilə yığılır, belə qeyd edək. Və ya da burada Hindçin yarımadası görə bilərik ki, yalnız Sarkıd okeanına yığılır. Ona görə C variantı yanlışdır. Daha sonra Somali yarımadası yalnız Hind okeanı ilə yığılır. Deməli, Y variantı doğru cavabımız ola bilməz. Bu da Yeni Zelandiya verilib. Yeni Zelandiya yalnız Sarkıd okeanında yerləşir. Daha sonra biz deməli qeyd edəcəyik buradan nəyi? Labrador yarımadası iki okean suları ilə yığılır. Şimal hissəsində biz Hudson görürük. Hudson şimal buzlu okeana aiddir və cənub və qərb sahilləri isə şərq sahilləri isə Atlantik okeana yığılır. Daha sonra burada burada
biz deyicik Newfoundland uygun gelmez. Çünkü Newfoundland adası bildiğiniz gibi Atlantik Okyanı'nda yerleşir. Demek doğru cevabımız biz qeyd edəcəyik burada olacaktır. A variantı Yava hem Sakit Okyanı hem Hind Okyanı sahillerinde yerleşir. Yani her iki okyanın sularıyla yığılmaktadır. Odlu toprak Atlantik ve Sakit Okyanı sularıyla yığılır. Kep yok hem Sakit Okyanı hem Hind Okyanı'nın. Scott ise Şimamuzlu Okyanı'ndan Sakit Okyanı'nın sularıyla yığılır. Ona göre doğru cevabımız olacaktır A variantı. Növbəti suala keçid edək yoldaşlar. 50-ci sualda qeyd olunur ki, deməli, cədvələ əsasən doğru sualları müəyyən edin. Zirvə və aşırımlar vermişdir. Yerləşdiyi silsilə, süxurların yaşı qeyd olunmuşdur. Ömər aşırımı birisi Kəlbəcər rayonunda Murovdağ silsiləsində yerləşir. 3260 metr hündürlüyü var və biz bilirik ki, Kiçik Qafqazın alçaq ortadağlıq və yüksək dağlıq ərazilərində mövcuda yaşıl süxurlar yayılmışdır. Ömər aşırımını da biz qeyd edəcəyik ki, mövcuda yaşıl süxurlara rast gəlinir. Deməli, bir düzdür. 40 kız zirvesi Şərqi Göltədə verilib. Bu ilk öncə yanlışdır. 40 kız zirvesi Qarabağ silsiləsində yerləşir. Ona görə ki, qeyd edici ki, yanlışdır. Biçənə qaşırımı Dərələyəzdə yox, Zəngəzur silsiləsində yerləşir və hündürlüyü deməli 2346 metrdir. Şahboz rayonu ərazisindədir. 3 yanlışdır. Deməli, daha sonra biz deyəcəyik ki, burada Yarıdağ zirvesi bilirsiniz ki 4116 metre hündürlüğü var ve o hündürlükte biz kaynozu yaşlı sıfırlar arası gelmedik. Demek dördüncü fikir de yanlıştır. Beşinci fikir Qız Yurdu zirvesi Talış dağlarının Talış silsiləsindədir. 2433 metre hündürlüğü olan bu zirvede biz kaynozu yaşlı paleogen sıfırlar arası gələ bilərik. Demek beş düzdür. Tufandağ zirvesi məhz Baş Qafqaz zirvesinde yerleşir. Orada da biz mevzuda yaşlı deməli, Yura və Tabaşır sularına rast gələ bilərik. Yenə qeyd edirəm, biz bilirik ki, Böyük və Kiçik Qafqazın orta dağlıq ərazilərində Tabaşır, yüksək dağlıq ərazilərində Yura dövrünə aid olan sular var. Ona görə Tufan Dağı'da biz orta dağlıq ərazilərdə zirvənin özündə Yura dövrünə aid olan suları, amma Baş Qafqazın orta dağlıq ərazilərində isə Tabaşır dövrünə aid olan suları görəcəyik. Deməli, doğru cavabımız 1, 5, 6, yəni C variantı olacaqdır. Növbəti suala keçid edək. Aha, 51-ci sualda qeyd olunur ki, verilmiş iqlim diaqramlarına əsasən düzgün fikirləri müəyyən edin. Bu diaqramda sizin dərsliklərində verilmişdir. 1402 mm deyəndə nəzərdə tutulan Lənkəran ərazisidir. Lənkəran 1036 mm deyəndə isə nəzərdə tutulan Zaqatala ərazisidir. Və bu hər iki diaqram mülayim istiqlim iqlim tipinə aiddir. Birinci diaqram yayı quraq keçən mülayim istiqlim iqlim tipinə, ikinci diaqram isə qışı quraq keçən mülayim istiqlim iqlim tipinə aiddir. Diaqramların hər ikisi mülayim istiqlim iqlim tipinə aiddir. Bəli, bir düzdür. Hər iki diaqram aid olduğu iqlim yarım tiplərinin yayıldığı ərazilər Respublikamızın ümumi ərazisinin yarıdan çoxunu əhatə edir. Xeyr, yanlışdır. Mülayim istiqlim tipi, yəni hər ikisinin aid olduğu tip mülayim istiqlim tipidir və mülayim istiqlim tipi Respublikamızın 30% ərazisini əhatə edir. Respublikamızın 50%-dən çox ərazisini əhatə edən yarım səhra və quru çöl iqlim tipidir. Ona görə ikinci fikir yanlışdır. İkinci diaqramın aid olduğu iqlim yarım tipinin formalaşmasının əsas səbəbi Orta Asiya hava kütlələrinin təsiridir. Təbii ki, bu yanlış bir fikirdir. Məhz qışı quraq keçən mülayim istiqlim iqlim tipinin formalaşma səbəbi biz qeyd edəcəyik ki, deməli, Orta Asiya hava kütləsi deyil. Ona görə 3 yanlışdır. Birinci diaqramın aid olduğu iqlim yarım tipi Lənkəran ovalığı Böyük və Kiçik Qafqazın cənub-şərq qutaracaqları üçün səciyyəvidir. Doğrudur. Yay quraq keçən mülayim istiqlim tipinə Lənkəran ovalığında, eyni zamanda Böyük Qafqazın cənub-şərqində Şamaxıda, Kiçik Qafqazın cənub-şərqində isə Füzuli, Xocavənd rayonları ərazisində rast gələ bilərik. Demək, dördüncü fikir düzdür. Hər iki diaqramın aid olduğu iqlim tipinə Naxçıvan ərazisində rast gəlinmir. Hər ikisinin aid olduğu iqlim tipi mülayim istiqlim tipidir və buna biz Naxçıvanda rast gəlmirik. Deməli, 5-də düzdür. İkinci diaqramın aid olduğu iqlim yarım tipi yalnız Qanaqayır çay çökəkliyində formalaşmışdır. Xeyr. İkinci diaqramın aid olduğu iqlim yarım tipi qışı quraq keçən mülayim istiqlim tipidir və biz qışı quraq keçən mülayim istiqlim tipini həm Böyük Qafqazın cənub şərqində, həm də Kiçik Qafqazın alçaq dağlıq və qismən orta dağlıq ərazilərində görə bilərik. Deməli, 6-cı fikir yanlışdır. Doğru 1, 4 və 5, yəni D variantı olacaqdır.
Nöbet suala kesilecek. Yer küresi orbit müstevisine 68 derece meyilli olsaydı, tropik şıklama kuşağının şimal seyahatiyle Bakı arasında en kısa mesafe 1 bölü 9 milyon miqyası xaritədən neçə santimetre olardı. Deməli yoldaşlar, biz bilməliyik ki, əgər yer küresi, hal-hazırda yer küresi orbit müstevisi nə qədər meyillidir? İlk önce bunu bilməliyik. 66 tam onda 5 derece meyillidir. Ve 66 tam onda 5 derece meyilli olduğuna göre biz bilirik ki, qütb dairələri 66 tam onda 5 dereceden ve tropik xəttləri ise 23 tam onda 5 dereceden keçir. Hansı ki bunların ikisinin cəmi 90 dereceye tamamlanmalıdır. İndi bilməliyik ki, əgər yerin xəyali orbit müstəvisinin 68 derece meyilli olsa, demək qütb dairəsi keçəcək 68 dereceden, tropik xətti keçəcək 22 dereceden. Belə. İndi bizə deyir ki, tropik işıqlanma quşağı. Bilirsiniz ki, tropik işıqlanma quşağının sərhəddi normalda 23 tam onda 5 derece şimal enliyindən ve 23 tam onda 5 derece cənub enliyindən keçir. Elə deyil mi? Ama bu halda deyəcək ki, tropik işıqlanma quşağının sərhəddi keçəcəkdir 22 derecelik cənub enliyilə 22 derecelik şimal enliyindən keçəcəkdir. Əgər yer kürəsinin orbit müstəvisi 68 derece meyilli olsaydı. Və bu halda Bakı ilə bu paralel arası nə qədər məsafə olacaqdı? Bakı yerləşik 40 şimal enliyində. Aralarında biz qeyd edəcəyik ki, 18 derece fərq yaranacaqdır. Və meridional istiqaməti hesablayanda 18 derecemiz nəyə bərabərdir? 18'i vuracağıq 111'ə və bu eləyəcək nə qədər? Deməli, 18'i vuracağıq 111'e, bu eləcək 1998 kilometr. Deyir ki, bu qədər məsafə, 1998 kilometr məsafə 1 bölü 9 milyon miqyası xəritədə neçə santimetre olardı. Miqyasımız nəyə bərabərdir? 1 santimetrdə 90 kilometre. 5 sıfır silirsiniz, 90 kilometr. Bəs 1998 kilometrimiz nə qədər olacaq? X santimetre. X da buradan bərabərdir. 22.2 santimetre. Doğru cavabımız olacaqdır. B variantıdır. 53-cü sual. Qərbi Sibir düzənliyinin Qərbi Avstraliya yaylasından fərqli xüsusiyyətləri. Yalnız bir ölkənin ərazisində yerləşir. Bu, ortaq fikirdir. Qərbi Sibir yerləşir Rusiya ərazisində. Qərbi Avstraliya yerləşir elə Avstraliya ərazisində. Avstraliya ittifaqında yerləşir. Yəni, bir, hər ikisi üçün ortaq fikirdir. Neft və qaz ehtiyatlarıyla zəngindir. Bəli, Qərbi Sibir neft qazın zəngindir, amma Qərbi Avstraliya filiz faydalı qazıntılarına zəngindir. Savan platformada yerləşir. Bəli, Qərbi Sibir Cavan platformadır, amma Qərbi Avustralya Qədim Avustralya platformasında yerləşir. Ərazisindən axan çaylar yalnız bir okean hövzəsinə aiddir. Bu, biz qeyd edəcəyik ki, hər ikisi üçün ortaqdır. Çünki Qərbi Avustralya'dan başlayan çaylar tökülür Hind okeanına. Amma Qərbi Sibir'dan başlayan çaylar tökülür Şimal Buzlu okeana. Yəni, hər ikisindən axan çaylar bir okeana aiddir. Seismik cəhətdən daha sabittir. Hər ikisi platforma yerləşdiyinə görə seismik cəhətdən sabittir. Bu da ortaq fikirdir. Geniş bataqlıqlara malikdir. Bəli, bu artıq Qərbi Sibir aiddir. Qərbi Sibirdə hətta biz bir bataqlıq var. Vasyugan bataqlığını görə bilərik. Dünyanın ən belə deyək də böyük bataqlıqlarından biridir. Amma Qərbi Avustralya quraq ərazidir. Səhralar var. Bataqlıq yoxdur. Ona görə 2, 3 və 6 Qərbi Sibir düzənliyini Qərbi Avustralya yaylasından fərqləndirən xüsusiyyətlərdir. Doğru cavab 2, 3, 6 olacaqdır. Növbəti suala keçsək. 54-cü sualda qeyd olunur. Qırmızı dəniz, Ədəm və Bengal körfəzlərinin hər birinin 5 litr suyu buxarlandırılmışdır. Bu buxarlandırma nəticəsində Ədən körfəzindən alınan duzun miqdarı Qırmızı dənizdən alınan duzun miqdarına 25 qram daha az, Bengal körfəzindən alınan duzun miqdarından 25 qram daha çoxdur. Bengal körfəzinin duzluğunu hesablayın. İlk öncə biz burada Ədənin və Bengalın bilmirik duzluğu nə qədərdir, amma Qırmızı dənizin duzluğu bizə məlumdur. Biz bilirik ki, Qırmızı dənizin 1 litrində 42 qram duz var. O zaman biz Qırmızı dənizin 5 litr suyundan nə qədər duz əldə edərik? Təbii ki, 210 qram. Bundan istifadə edərək cavabı tapa bilərsiniz. Deyir ki, Ədən körfəzindən alınan duzun miqdarı Qırmızı dənizdə alınan duzun miqdarından 25 qram daha azdır. O zaman daha rahatına deyəcək ki, Ədən körfəzindən nə qədər duz əldə olunub?
210'dan bir çıxanda 25 gramı verecek 185 gram. Deməli, Ərdən körfəzində 5 litrindən 185 gram duz əldə olunur. Deyir ki, Ərdən körfəzində alınan duzun miqdarı Bengal körfəzində alınan duzun miqdarından 25 gram daha çoxdur. Deməli, belə çıxır ki, Bengal körfəzində, Ərdən körfəzində 25 gram daha az duz var. Deməli, orada 160 gram duz əldə olunur 5 litrdən. Bizdən Bengal körfəzindəki duzluluq soruşulursa, biz deyəcəyik ki, deməli 5 litrindən 160 gram duz əldə olunubsa Bengal körfəzində. Bəs 1 litrindən nə qədər olur? X burdan bərabər təbii ki 32. Deməli Bengal körfəzinin duzluluğu nəyə bərabərmiş? 32 promilliyə bərabərmiş. Doğru cavab olacaq 32. Daha sonra gəlirik 55-ci suala. 55-ci sualda qeyd olunur ki, doğru olmayan fikirləri müəyyən edin. Ural və İordan çaylarının mənsəbi okean səviyyəsindən aşağıda yerləşir. Deməli, biz deyirik ki, Ural tökülür Qazaxıstan ərazisindən deməli, Xəzər dənizinə, İordan çayı da tökülür, deməli, Öl dənizə. Yəni, hər ikisi okean səviyyəsindən aşağıda yerləşir. Ona görə deyirik ki, bir doğru fikirdir. Eyl gölü mülayim şıqlama qurşağında yerləşir. Bu da doğru fikirdir. Eyl gölü cənub tropik xəttinin cənubda yerləşdiyinə görə məhz mülayim şıqlama qurşağında yerləşir. Avustralya materikindən saygı okean tökülən çayların düşməsi çox kiçikdir. Xeyr, əksinə düşməsi daha çoxdur. Niyə? Çünki bu çaylar qısadır. Böyük Sualtı dağlarına başlayırlar və tökülürlər birbaşa saygı okeana. O baxımdan düşmələri kiçik deyil, əksinə düşmələri böyükdür. Yəni, 3 doğru olmayan fikirdir. Amudərya-Sırdərya çaylarının qidalanmasında qar və buzlaq suları fəal iştirak edirlər. Bəli, çünki çox hündürdən başlayırlar. Amudərya Pamir dağlarından, Sırdərya isə Tiyanşan dağlarından başlayır və ona görə qidalanmalarında qar və buzlaq suları üstünlük təşkil edir və əsasən yaz yay aylarında yazın sonu yayın əvvəlində bolsuz olurlar. Niger çayının hövzəsi 3 yarım kürədə və 2 şıqlama qurşağında yerləşir. Düz deyir, Niger çayının hövzəsi 3 yarım kürədə yerləşir. Bu doğru bir fikirdir. Şərq qərb və şimal qərb ölkəsində yerləşir. Amma iki şıqlama qurşağında yox, yalnız bir şıqlama qurşağında, o da tropik şıqlama qurşağında yerləşir. Və 5 də yanlışdır. Niyasa gölü Afrika platformasının tektonik sınma zonasında yerləşir. Düz deyir. Tanganyika gölü əyilmə zonasında yerləşir. Bu fikir artıq yanlışdır. Tanganyika gölü də Şərqi Afrika sınma zonasında yerləşir. Hər ikisi Niyasa və Tanganyika hər ikisi Şərqi Afrika tektonik sınma zonasında yerləşən tektonik qrab mənşəli göllərdir. Ona görə 6 yanlışdır. Deməli, yanlış olan olacaq 3, 5 və 6. 55-ci sualın doğru cavabı 3, 5, 6 oldu. Növbəti sualı nəzərə yetirək, yoldaşlar. Sxemdə 56-cı sualda qeyd olunur ki, sxemdə M nöqtəsinin mütləq hündürlüyü 1275 metr, L nöqtəsinin mütləq hündürlüyü isə 2125 metrdir. K-dan N-ə axan çayın uzunluğu 680 km olarsa, bu çayın orta meylini hesablayın. Meyli tapmaq necə tapılır? Meyli bərabərdir çayın düşməsi bölünsün çayın uzunluğuna. Çayın uzunluğu şərtdə verilib, amma çayın düşməsi verilmir. Çayın düşməsi tapmaq üçün K-nın N arasındakı hündürlük fərqini bilməliyik. K-nın N arasındakı hündürlük fərqini təyin etmək üçün də kəsmə hündürlüyü tapmalıyıq. Kəsmə hündürlüyü tapmaq üçün də verilmiş M-lə L-in hündürlüyünə istifadə edəcəyik. Deməli, M-in hündürlüyü 1275-dir, L-in hündürlüyü 2125-dir. Mən nə edəcəm? 2125-dən çıxacam 1275 metre. Deməli 2125 metreden çıxsaq 1275 metre ne kadar edəcək? 850 metre. Bizim bu tapdığımız 850 metre nedir? M ile L arasındaki hündürlük fərqi. M ile L arasında ise boşluk var. 1-2 boşluk. Deməli mən 850'ni bu iki boşluğa bölsəm, alacağım 425 metre. Ve benim aldığım bu 425 metre neyi ifade edir? Kesme hündürlüğü ifade edir. Kesme hündürlüğü ifade edir. Artık kesme hündürlüğümü bilirəmsə, neyi bilirəm? K'nın en arasındaki hündürlüğü fərqini tapa bilirəm. K'nın en arasında 1, 2, 3 ve 4 tane boşluk var. Demek ben 425'i 4'e vursam, bunlar arasında hündürlüğü fərqini, yani düşmeni tapa bilirəm. Demek gəlin tapa. 425'i vursaq 4'e, uzak 4'e edecek 1700 metre. Demeli kanan en arasındaki hündürlük farkı 1700 metredir.
Ve buna biz sayın düşmez diyebiliriz. O zaman en beraberdi, yani meyilli beraber. Sayın düşmesi olan 1700 metre bölünsün sayın uzunluğu olan 680 kilometre. Ve biz 1700'ü 680'e böldüğümüz zaman arazi 2,5 metre bölünsün kilometre. Demek doğru cevabımız olacaktır. 2,5. 57. sualda qeyd olunur ki, Edirven diagramına əsasən uyğunluğu müəyyən edin. Ross dənizi və Beaufort dənizi verilmişdir. Coğrafi mövqeyinə görə adalar arası dəniz hesab olunur. Bunların hər ikisi kənar dənizdir. Ona görə heç birinə uyğun gəlməyəcəkdir. Səthi şelf buzlaqlarla örtülüdür. Bu Ross dənizinə uyğun gəlir. Çünki Ross dənizində ən böyük şelf buzlağı da yerləşir. Ross şelf buzlağı dünyanın ən böyük şelf buzlağı hesab olunur. Antarktika sahilində yerləşir. Ross dənizi və Sargı okeana aid olan dənizdir. Qütb işıqlama qucağında yerləşir. Hər ikisi qütb işıqlama qucağında yerləşir. Sargı okeana aiddir. Təbii ki, bu da Ross dənizinə aiddir. Şimal Amerika sahillərində yerləşir. Beaufort dənizi. Şimal Amerikanın şimal sahilində yerləşir və bura Mackenzie çayına tökülür. Deməli, 1-ə B-dir, 2-yə Y, 3-ə də S uyğun gələcəkdir. A isə heç birinə uyğun gəlmir. Stoasiya deyir ki, okeanda tədqiqat aparan gəminin ekibajı ekolotdan istifadə edərək A və B çökəntilərinə doğru səs siqnalı göndərdi. Bu səs siqnalları müvafiq olaraq 14 və 13,6 saniyə geri qayıtdı. Burada geri qayıt deyirsə, verilən vaxtlar ikiyə bölünüb vurulmalıdır 1500-ə. Əgər biz hər ikisinin dərinliyi tapmaq istəyiriksə. Onda an dərinliyi tapmaq üçün 14-ü bölürsüz 2-yə. Çünki səs siqnalı 14 saniyə geri qayıdıbsa, demək 7 saniyə gedib, 7 saniyə qayıdıb. Biz elə gedən bəs eləyir. 7 alırıq və bu 7-ni nə edirik? 7-ni vururuq 1500-ə. Alırıq 10.500 metr. Deməli, belə çıxır ki, an çökəkliyin dərinliyi 10.500 metrdir. Gəldik B-nin dərinliyinə. 13,6-nı böləcəksiniz 2-yə. 13,6-nı böldüyünüz zaman 2-yə nə edir? Deməli, daha doğrusu 13,6-nı böldüyünüz zaman 2-yə eləyir 6,8 saniyə. Daha sonra nə edəcəksiniz? 6,8-i vuracaqsınız 1500-ə. Bu da eləyəcək 10.200. Deməli, B çökəkliyinin dərinliyi də 10.200 metrə bərabərdir. Bunu tapdım. Deyir ki, A və B çökəkliklərinin dərinlikləri arasında fərqi hesablayın. Hesablamaq üçün 10.500-dən çıxacaqsınız 10.200-ü eləyəcək 300 metr. Deməli, A və B çökəklikləri arasında 300 metr hündürlük fərqi var. Deyir ki, bu çökəkliklərin yerləşdiyi okeanı, təbii ki, bu Sargıd okeanı olacaq. Çünki yalnız Sargıd okeanında dərinlik 10.000 metrdən çoxdur. Digər okeanlarda, əgər onların maksimal dərinliklərini nəzər getirsəz, görəcəksiniz ki, onların dərinlikləri ya, bu qədər deyil. Məsələn, 8.742 metr Puerto Rico çökəkliyi Atlantik okeanın ən dərin nöqtəsidir. Bu deməkdir ki, Atlantik okeanında 8.742 metrdən dərin olan bir nöqtə yoxdur. Və yaxud da ki, belə qeyd edək ki, təqribə 7.700 metr dərinliyi olan zond çökəkliyi Hind okeanın ən dərin nöqtəsidir. Bu deməkdir ki, bunun dərin nöqtə yoxdur. 5.500 metr təqribi şimal buzlu okeanın ən dərin nöqtəsidir. Deməli, 5.500-dən artıq dərin nöqtə yoxdur. Deməli, 10.000 metr dərinlikləri biz ancaq harada görə bilərik? Sargıd okeanında görə bilərik. Bunu müəyyənləşdirdik. Deyək, bu okeanın, yəni Sargıd okeanın şərq sahilləri boyu hərəkət edən soyuq okean zərəyanlarını müəyyən edin. Sargıd okean şərq sahili boyu deyəndə Şimali və Cənubi Amerikanın sahilləri nəzərdə tutulur. Və biz burada təbii ki, hansı soyuq zərəyanları görə bilərik? Burada biz Colorado, Colorado deyirəm, üzr istəyirəm, Kaliforniya soyuq zərəyanını görə bilərik. Kaliforniya soyuq zərəyanını görə bilərik. Bir də Peru soyuq zərəyanını görə bilərik. Yəni, Sargıd okeanın şərqində Kaliforniya və Peru soyuq zərəyanları səciyyəvidir. Demək, burada doğru cavabımız birinci sıraya yazmalısınız. Sargıd okeanı ikinci sıraya da yazmalıydınız. Kaliforniya və Peru. Demək, 60-cı sualda qeyd olunur ki, cədvəldə verilmiş adalar və boğazlardan hansılar bu çökəkliyin yerləşdiyi okeanda yerləşir. Yəni, Sargıd okeanda yerləşən adalar və boğazları seçməliyik. Deməli, birinci sırada hansı adalar? Kuba adası Atlantik okeanda yerləşir. Olmaz, uyğun gəlmir. Şri Lanka adası Hind okeanda yerləşir. Bu da uyğun gəlmir. Amma Hawaii uyğun gəlir. Hawaii yaza bilərsiniz. Falkland Atlantik okeanda yerləşir. Uyğun gəlmir. Amma Filippin
Sakit okyanda yerleşir. Bu uyğun gəlir. Və Spitsbergen şimal buzlu okyanda yerleşir. Və bu uyğun gəlir. Və Norveç'e aid olan bir adadır. Deməli, birinci sıraya yalnız Hawaii və Filippin uyğun gəldi. İkinci sıraya isə Pok Boğazı Sri Lanka'nın insan ayrır. Hind okyanına aiddir. Olmaz. Tayvan Boğazı uyğun gəlir. Bəli, Sakit okyanda yerleşir. Hörmüz Boğazı, bu da uyğun gəlir. Üzüstəm, uyğun gəlmir. Hörmüz Boğazı Ərəbistan Yarımadasından Asiyanı ayırır. Hind okyanına aiddir. Uyğun gəlmir. Lamanş Boğazı Atlantik okyanında yerleşir. Böyük Britaniyadan Avropanı ayırır. Cəbəl Tarik Boğazı, bu da uyğun gəlmir. Bilirsiniz ki, Cəbəl Tarik Boğazı Araq dənizini Atlantik okyanı birləşdirir. Tatar Boğazı ama uyğun gəlir. Tatar Boğazı bildiğiniz kimi Saxalinlə Asiyanı ayırır və Sakit okyanında yerleşir. Deməli, birinci sıraya Hawaii və Filippini yazmalısınız. İkinci sıraya isə Tayvan və Tatar yazmalısınız. Doğru cevap budur. Belə yoldaşlar, biz 30 test tapşırığının hər birinə baxdıq. İnşallah bizə hər biriniz üçün anlaşılandır və faydalıdır. Kanala abunə olmağı unutmayaq və videonu dostlarınızla paylaşaq ki, onlar da faydalansınlar. Növbəti video izahlarda görüşənə dək özünüzə yaxşı baxın. Allah ziyan nasip edersin.